Bilirsiniz necədir Sevinç Hanım? Azərbaycan bankları birbaşa siyasi elitiyə bağlı banklardır. Və bu banklar belə deyək ki, sahibkarın bankı deyil. Bu banklar deyək ki, azad biznesin bir hissəsi deyil. Bu banklar deyək ki, Azərbaycanda siyasi oliqarx deyək ki, biznesinin tərkib hissəsi və onun bir həlqəsi hesab olunur. Və bu günləri onlar o banklarda vəsaitlər var, hansı ki, kreditə veriblər başqalarına, özgələrinə. Yəni ki, kiçik məbləğlərlə, istehlak kreditlərlə veriblər, kiçik və orta sahibkarlara veriblər. Onlar o vəsaitləri bankların vəsaiti kimi yox, öz ciblərinin vəsaiti kimi qəbul edirlər. Və onlar düşünürlər ki, nə qədər mümkündürsə insanlara sıxmaq, əzmək, məhkəmə vasitəsilə, deyək ki, məhkəmə qərarlarına icra edən orqanlar vasitəsilə təzyiq etməklə o pulları geri qaytarmaq lazımdır. Və bu yanaşma var. Və ona görə də bu siyasi qərar qəbul edənlər eyni zamanda bu banklara nəzarət edən adamlardır. Və mən düşünmürəm ki, onlar sabahları deyəcəklər ki, 5.000-ə qədər olan kreditləri tutaq ki, biz bağışlayırıq, 10.000-ə qədər olan kreditləri möhlət veririk, bu qədər müddətdən sonra ödəyin. Mən bunu gözləmirəm. Artıq qərarların qəbulunu da hüquqi müstəvidə aparmaq lazımdır və bu hüquqi müstəvidə də qərar vermək üçün bu günləri lazım olan qanunverici baza yoxdur Azərbaycanda. Bayaq qeyd elədiyim ki, necə ola bilər ki, ölkədə deyək ki, şirkətlərin müflisləşməsi haqqında qanun olsun, amma fiziki şəxslərin müflisləşməsi haqqında qanun olmasın. Fiziki şəxslər də sahibkarlıq fəaliyyəti ilə məşğul olur. Şirkət də sahibkarlıq fəaliyyəti ilə məşğul olur. Və fiziki şəxs də öz sahibkarlıq fəaliyyətini maliyyələşdirmək üçün kredit götürürsə və bu günləri o qoyduğu vəsaiti geri ala bilmirsə və qaytara bilmirsə, deməli onun bu problemini həll edən bir hüquqi əsas yaratmaq lazımdır da. Bizim də ətrafımızda insanlar var, bu kreditlərdən, xüsusilə də valyutenin götürülmüş kreditlərdən əziyyət çəkirlər və böyük faizlərlə yanaşı həm də ki, devalvasiya xərcini ödəmək məcburiyyətindədirlər və çox ədalətsiz, çox insafsız kredit siyasəsi ilə, xüsusilə də devalvasiyadan sonra daha çox artan xərclərlə bunlar demək olar ki, bütün gəlirlərini bura yönəltsələr də vəziyyətdən çıxa bilmirlər. Yəni ki, bir adamlar var və bu adamları indiki halda bilirsiniz hansı problemlərlə üz-üzə qoyublar. Bir adamları verirlər məhkəmələrə və məhkəmələr belə adamların xeyrinə qərar çıxartmaq üçün təbii ki, çalışırlar ki, onlardan müəyyən rüşvət götürsünlər, müəyyən müddət və yaxud da onlara möhlət vermək üçün qərar çıxartsınlar. Kimsə rüşvət verirsə, məhkəmədən müəyyən bir müddət üçün möhlət ala bilir. Rüşvət verməyənlərin işi gedir çıxır deməli bankın xeyrinə və böyük əksəriyyət onsuz da bankın xeyrinə qərar verir və bankın xeyrinə qərar verəndən sonra artıq məhkəmə qərarlarının icrası orqanları fəaliyyətə başlayır. Çünki qərar ondan ibarətdir ki, kreditlər üzrə faizlər və kreditlərin əsas borcları ödənilməlidir. Məhkəmə qərarlarının icrası orqanları da başlayırlar yenə də burada bir rüşvət yığma, yenə də bir korrupsiya imkanları yaranır və mən sizə deyim ki, hal-hazırda Azərbaycan banklarında, Azərbaycan məhkəmələrində təxminən 300 minə qədər kreditlərlə bağlı deməli iş qaldırılıbdır. Və bu 300 minə qədər kreditlərlə bağlı işin böyük əksəriyyətində korrupsiya elementləri var. Yalnız məhkəmə səviyyəsində yox, həm də məhkəmə qərarlarının icrası səviyyəsində. Nə baş verir? Artıq insanlar o kreditlər üçün, onun faizləri üçün deməli möhlət almaq üçün məcbur olurlar ki, məhkəmələrə rüşvət versinlər, məhkəmə qərarlarının icrası orqanlarına rüşvət versinlər. Çünki rüşvət verməsələr, gəlib onun əmlakını müsadirə eləyəcəklər, gəlib onun deyək ki, mülkünü əlindən alacaqlar. Onlar və bu rüşvət verə-verə prosesi uzadırlar. Və bundan qazanan kimlər oldu? Bank da qazanmır, deyək ki, müştəri də qazanmır. Bundan ən çox qazanan onda elə məhkəmə orqanları və məhkəmə qərarlarına icrasına nəzarət edən orqanlardır. Və bu günləri bu Azərbaycanda xüsusilə də hüquqi müdafiə sistemində rüşvətin səviyyəsini artıran bir prosesə çevrilibdir və kütləvi bir prosesə çevrilibdir. Bayaq qeyd elədiyim kimi, söhbət 300 minə qədər kreditlərlə bağlı, deməli, banklarla əlaqəli şikayətlərdən gedir, məhkəmə işlərindən gedir və bu kifayət qədər böyük əhalini də əhatə edir. Bilirsiniz, borc məbləğləri kredit faizləri üzrə katastrofik dərəcədə artır. Elə bir ki, astronomik sürətlə artır.
Çünki mən çox kiçik kreditlər alan şəxslərlə söhbət eləmişəm. Deyək ki, 1500 manat alıb, 2000 manat alıb, 3000 manat alıb. İndiyə qədər o 4000, 5000 artıq ödəyib. Amma yenə də onun bir 1000 manat, 2000 manat banka borcu qalıb. Yəni belə ədalətsiz yanaşma olmaz axı. Bu adam öz aldığı vəsaiti 2 qatını, 3 qatını ödəyibdir. Yenə də banklar ona kredit faizləri hesablayırlar ki, genişlədilməyə görə penyalar hesablayırlar. Yəni bir olan halda bu elə ömrünün sonuna kimi kredit faizləri ödəməli deyir ki, bunun bir son olmalıdır və buna kim son qoymalıdır? Buna məhkəmə son qoya bilər. Və məhkəmə də son qoymaq üçün təbii ki, müəyyən hüquqi əsaslar olmalıdır. Və mən sizə deyim ki, indiki qaydalarla məhkəmə yalnız müqavilələr əsas götürür kreditorlarla banklar arasında və o müqavilələr də bir tərəfli qaydada işlənilibdir və heç bir kreditor da, heç bir müştəri də kredit alanda müqaviləni oxumayıbdır ki, orada olan şərtlər onun xeyrinədir mi? Sabahları krediti qaytarılmayanda hansı proseslər işə düşür, hansı şərtlər deyək ki, buna tətbiq olunacaq. Və adamlar elə pulu görəndə sevinə-sevinə pulu alıb bankdan evinə qaçıb ki, hə, mən kredit aldım. Elə biliblər ki, elə bil ki, bunun öz puludur və gediblər müəyyən mənada da israfçılığa və indi də onu qaytarma problemləri var. Amma əslində bu proses özünüz bilirsiniz, ciddi bir hüquqi değerlendirme talep edilir ve bu kredi müqavilələri hansı ki imzalanıb banklarla müştərilər arasında bunların demək olar ki 90% şərtləri bankların xeyrinədir. Sabah da iş banki məhkəməyə gedəndə məhkəmədə baxırlar həmin müqavilələrə və çıxarılmış işlər də bankların xeyrinə olur. Qərarlar da bankların mənafeyini müdafiə edir. Və ona görə deyirəm ki, bu kontraktlardan yuxarıda olan bir hüquqi bazaya ihtiyac var ki, banklar heç olmasa ondan çəkinsinlər və bu qədər kreditorların üzərinə əlavə xərclər hesablayıb onları yükləməsinlər. Amma burada bir problem yenə də qala bilər və o deməkdir ki, sabahları lap mükəmməl bir qanun qəbul oluna bilər problemin həlli ilə bağlı. Amma Azərbaycanda müstəqil məhkəmə hakimiyyəti yoxdursa, sabahları həmin məhkəmələr yenə də ki, rüşvətlə, korrupsiya ilə qərar verib bankların xeyrinə bu prosesi həll edə bilərlər. Yəni proses heç də yalnız hüquqi əsaslardan, hüquqi bazadan asılı deyil.